Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əmək pensiyaları haqqında qanuna əsasən bu aydan əmək pensiyaları indeksasiya olunaraq təxminən 15% artırılmalıdır. Pensiyalar adətən ayın ortası ödənildiyi üçün artımların nə zaman veriləcəyi daha çox ünvanlanan suallardandır. Big Az xəbər verir ki, bu sözləri Milli Məclisin deputatı Vüqar Bayramov deyib. Millet vəkili bildirib ki, bu ilin yanvar ayında pensiyalar təxminən 15%'a yaxın indeksasiya olunacaq. Qeyd edək ki, yeni dəyişikliklərə əsasən bu ildən ilk dəfə olaraq maddi yardımların pensiyaların tərkibinə daxil edilməsi və qulluq əlavəsi alan şəxslərin pensiyasının indeksasiya olunması həyata keçiriləcək. Vahid indeksasiya sistemi bütün əmək pensiyası alan vətəndaşlarımızın pensiya məbləğlərinə hər il yanvar ayında əvvəlki il üzrə orta aylık əmək haqqındakı artım faizinə uyğun artırılmasını nəzərdə tutur. Ötən ilin ilk 10 ayında orta aylık nominal əmək haqqı əvvəlki ilin müvafiq dövrünə nisbətən 14,5% artıb. Bu o deməkdir ki, mövcud tendensiya saxlanacağı halda bu ilin yanvar ayında pensiyalar təxminən 15%-ə yaxın indeksasiya olunacaq. Təbii ki, daha dəqiq rəqəm bu ayın sonuna doğru elan olunacaq. Xatırladaq ki, pensiyalar yardımlar nəzərə alınmaqla indeksasiya ediləcək. 2022-ci ildə pensiyacılara 200 manat yardım ödənilib. Bu aylık olarak 16,7 manatdır. Məsələn, 400 manat pensiya və il ərzində 200 manat maddi yardım alan vətəndaşların pensiya məbləği bu aydan 416 manat 70 qəpik qəbul edilərək üzərinə indeksasiya faizi qədər artımla hesablanacaq. Bu o deməkdir ki, 400 manat pensiya alan vətəndaşlarımızın pensiyası təxminən 62 manat artacaq. 2022-ci ildə orta aylık əmək haqqında artımla bağlı rəsmi statistika yanvar ayın sonunda bəlli olduğu üçün indeksasiyada məhz o zaman aparılacaq. Pensiya artımları yanvarın birindən hesablanır. Amma artımlar fevral ayında ikisi birlikdə ödəniləcək. Deməli, pensiyacılar artımları gələn aydan etibaran alacaqlar. Amma yanvar ayı üçün hesablanmış artım da fevral ayının pensiya məbləğinə əlavə olunacaq.